Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Əsanov ve ülkemizde resmi seferde olan Belarus Respublikasının Müdafiə Naziri General Leytenant Viktor Kreynin mayın 19-unda bir neçə hərbi hissəni ziyaret edildi. Əvvəlcə qonaqlar hərbi hissənin ərazisində ucaldılmış Azərbaycan xalqının ümummilli lideri Heydər Əliyevin abidəsi önünə gül dəstələri qoyaraq xatirəsini ehtiramla yad edib. Müdafiə Nazirləri hərbi hissənin qərargahında olublar. General Leytenant Viktor Kreynin burada hərbi hissənin xatirə kitabına ürək sözlərini yazıb. Sonra nazirlər ərazidəki hərbi infrastruktur, inzibati, xidməti, binalar və quruqlar, eləcə də əsgər yataqxanası, yeməkxana və hərbi texnika ilə tanış olublar. Onlara şəxsi heyətin döyüş və xidməti vəzifələrini yerinə yetirməsi üçün yaradılan şərait barədə ətraflı məlumat verdi. Sonra Polonez əməliyyat taktiki raket komplekslərinin yerləşdiyi hərbi hissə ziyarət olunub. Müdafiə nazirlərinə qoşun xidməti, hərbi hissənin döyüş hazırlığı və qarşıya qoyulan tapşırıqların icrası barədə ətraflı məlumat verdi. Hərbi hissə və şəxsi heyətin yüksək sosial məişət şəraiti ilə bağlı məlumat verildikdən sonra nazirlər burada yaradılan hərbi infrastrukturla tanış olur. Qərargah binası, əsker yataqxanası, yeməkxanaya baxış keçirdi. Sonda Müdafiə Nazirləri Polonez əməliyyat taktiki raket komplekslərinin saxlandığı park, döyüş raketlərinin saxlandığı anbar və texniki mərkəzdə olub.